Salam əhmətli kanalımızı izləyəcəyimiz, hər vaxtınız xeyir olsun. Bu gün Masacaq qəsəbəsində belə bir gözəl, iki mərtəbəli, 5 otağlı bir həyət evi satışa çıxarılıb. Evin tikilişi, yəni yüksək səviyyədə aparılıb. Gördüyünüz kimi belə bir həyəti var. Həyətində dekor işləmələri olunub. Yəni bu ev tərmətdə izləyəcəyimiz. Bu ev, yəni heç bir əmlak saytında qoyulmayan qiymətlə, yəni təkcə bizdə bu qiymətə satışa çıxarılır. Gördüyünüz kimi Evim belə bir xarici görünüşü var. Hər tərəfi, yəni cüt daşdır, məktəb arası manayt betondur. Yəni bizim kanalda eşitmək qiymətlər yoxdur. Sahibindən birbaşa satışa çıxarılmış qiymətlərlə alıcılarımıza təklif olunur. Baxın, belə bir həyətində manuarisi var. Yəni evdə son təmir ay tamamlanmışdır, əgər qalıb. Baxın, arxa tərəfində də belə bir geniş sahəsi var. İndi isə çiçəb evin içini daha yaxından tanış edəcəm. Ümumilikdə 3 sot torpaq sahəsində inşa olunub. 5 otaqlıdır və irəliyən dəqiqələrdə evin otaqları ilə sizi tam yaxından tanış edəcəm. Bura evin ikinci mərtəbəsinə qalxan pilləkənləridir. Gördüyünüz kimi səliqəli və xüsusi üzəklə İrəliləməş biblə kanlardır. 1-ci mərtəbədə olan dəhlizdəyik. Gördüyünüz kimi bir, bir geniş dəhliz var. İlk olaraq bir bir qonaq otağını sizə təqdim edirəm. Yəni evdə elektrik enerjisi olmadığından, yəni baxın tavanda gizli şevlar qoyulub. Yəni onların işıq effektini sizə təqdim edə bilmirik. Baxın, belə bir divizend yığılob. Kombi aparatı və istilik batareyaları qoyulub. Hazır bir evdir. Yəni təkcə mətbəx mebelini alıb köçüb tam artıqdan yaşamaq mümkündür. Belə bir birinci bir bir mərtəbədə olan növbəti bir otaqdır. Gördüyünüz kimi. Burada belə bir mətbəxi var. Gördüyünüz kimi mətbəx ən kifayət qədər geniş ölçülərdədir. burada birinci mərtəbəsində olan sanitari qovşağıdır. Gördüyünüz kimi, yəni bu ev fərqli bir evdir. Bütün tesurlarda qoyulub. Tam hazır şəkildə aləziya təhvil veriləcək. Məktəb arası manayt betondur. İndi isə ikinci mərtəbəsində olan Tərizində heç olaraq ikinci mərtəbədə olan birinci bir yataq otağını da təqdim edirəm. Bu ikinci mərtəbədə olan növbəti bir yataq otağıdır. Baxın, istilik batareyələri qoyulub. Masəhəb kəsəbəsində mərkəzi bir yerləri. Bura isə 3-cü yer təsadüdü. Və 2-ci mərtəbədə də hamam otağı var. Gördüyünüz kimi aksesuarlar yığılıb. Və burada da banə çıxışı var. Aha biri bir, -bir həyəti var. Hörmətli izləyicilərimiz, videomuzu izlədiyiniz üçün təşəkkür edirəm. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Abunə olun ki, satsa çıxan ilk yeniliklərnə siz tanış olasınız. Diqqətinizə görə təşəkkürlər.